Salyanda xalqımızın milli bayramı olan, özündə milli mənəvi dəyərləri, birlik və həmrəylik kimi gözəl ənənələri əks etdirən Novruz bayramı böyük təntənə ilə qeyd edildi. Salyan rayon icra hakimiyyətinin təşkilatçılığı ilə ulularımızdan bizə yadigar qalan, milli ruhumuzu və yaddaşımızı bütün zənginliyi ilə özündə əks etdirən Novruz bayramı münasibəti ilə şəhərin mərkəzindəki baş meydanda ümumrayon şənliyi keçirildi. Boluğun, bərəkətin və xeyirxaxlığın təcəssümü olan Novruz ümumxalq bayramı kimi hər il Salyan rayonunda müxtəlif el şənlikləri və mərasimlərlə qarşılanır. Tədbirdə rayon icra hakimiyyətinin başçısı Sevindiyə Təmov, hüquq mühafizə orqanlarının rəhbərləri, şəhid və qazi ailələri, idarə müəssisə təşkilatların kollektivləri və rayon iqtisaimatı iştirak ediblər. Ululuq və axsaqqallıq rəmzi sayılan Dədəqorqud eləcə də bahar qızı bayram münasibəti ilə rayon sakinlərini təbrik edərək yeni ildə ölkəmizə bol ruzi, bərəkət və əminamanlıq arzuladı bılar daha sonra keçəl kosa şənliyə gələn qonaqları salamlayaraq şən söhbətləri ilə bayram əhval-ruhiyyəsi bəxş ediblər. Tədbir ilk olaraq bayram yarmarkasına baxışla başlayıb. Qeyd olunub ki, yarmarkada 300-dən kən təsərrüfatı malları bazar qiymətlərindən aşağı olaraq satışa çıxarılıb. Tədbirdə rayon rəhbərliyi və qonaqlar meydanda təşkil edilən xalq tətbiqi sənət nümunələrindən ibarət sərgilərə baxıb və rayonun milli mətbəx və folklor nümunələri ilə tanış olublar. Bayram tədbirində müxtəlif xalq kollektivlərinin mədəniyyət və incisənət ustalarının Uşaq musiqi qruplarının körpələr evi uşaq bağçalarının təqdim etdiyi rəngarəng performanslar maraqla qarşılanıb. Fatih Səfərov, Gülçaylı Məmmədov, Salyan